Tedbirde de Barat Mermin'in nöbet bir teklifi geldi ki Hasan Mermin 61'lik yaşı tamam olur, 60'lı kullanılabilir. Bir tedbir geçirmeyi istedik. Ne güzel. Tedbirimize uğurlar arzuluyorum. Size uzun ömür, can sağlığı arzuluyorum. Bu iki kitabımızın bugün elde edilirsiniz. Tedbirimize başlayalım. Hürmetli tedbir iştirakçıları, Sayın İbrahim Hanım, Barış Mermin, bir daha ilk önce hamınızı salamlayacak. Bu müddet arasında demeli cari öz vaxtınızı burada sərfiyyəsiniz. Sizin burada iştirak eləməyiniz özü Azərbaycan ədəbiyyatı üçün böyük şeydir. Və biz bu məqamda Azərbaycan ədəbiyyatına, Azərbaycanda sözlər, şeiriyyətə, sənətə qiymət verilmə görə ölkə rəhbərliyimizin minnətdarımızı bildiririk. Cənab İlham Əliyevə öz minnətdarımızı bildiririk. Onun buradakı nümayəndəsi İzzət Babaşov cənablarına öz təşəkkürümüzü bildiririk. Yəni ki, bu sıx işlərin tədbirləri arasında vaxt tapıb sənət adamlarına qiymət verdiklərinə görə biz ona təşəkkürlərimizi bildiririk. Və bugünkü məclisimizi açıq ilan edirik. Yani bilirsiniz, Mədahi Yardım'ın 67 şubeyidir, bura anlatım başmışız. Mədahi Yardım hakkında çıkışları olacaktı. Onu təbrik eləməyə öz yaxın dostları, sevdaşları, qələm dostları yadırlar. Və çox kısaca Mədahi Yardım hakkında belə bir fikir formalaşdırmaq üçün belə nəzərdə tuturam ki, bu şeyi deməyə onun hakkında bir təsəvvür yaratmaq üçün bir yerinə düşər. Axşam qaranlığı süd toranlığı. İncə dərəsindən bir səs ucalar. Yerlərin, göylərin firavanlığı bəlkə də bir azca bundan güc alar. Bizləri nicata çağırır bu səs. Bir şair ürəyi çıxır pınarlığından. İlahi sevgi ilə səmavi nəfəs hər gün cilvələrə bir yeni bulunan. O səsin niyəsi, yüzü qırışlı, batır çiğinləri qəm şərəsindən, sadə qiyafəli, sakit duruşlu, titrəyən azanın zəngüləsindən. O biraz yunusdu, biraz yorbana, Hacı Əfəndi, nəşbəndidir, nə desəm şəhərinə yaraşar buna, bu onun miskası, onun bəndidir. Əyəcək qəlbini illər əyəcək, istər bu qismətlə xoşun olmasın, öləsi vaxtında özü deyəcək, ha dünya, onun da işin olması. İndi baxımdan bu şərait haqqında mübariz Məzahir Yardım haqqında ilk çıxış sözünü eləmək üçün sözü verilmiş Barat Üsallar Əməkdar İncəsində xarqına Azərbaycan Yasin Əmbirliyinin qazaqlığının şöbəsini sədir. Buyurlar. Bugün də gözəl insanlarla birlikdə gözəl bir şairimizin yübrəyini keçiririk və burada qeyd olunduğu kimi, əlbəttə, hər şeydən qabaq belə tədbirlərin keçirilməsi üçün ədəbiyyatımıza, mənəviyyatımıza, milli dəyərlərimizə yüksək qiymət verdiyi, diqqət göstərdiyi üçün ölkədir. Mən də rəhbərlik etdiyim təşkilatlarımızın öz təşəkkürümü bildirirəm. Sizlərə Rəcəb Məmin başlı olmaqla, bütün icra hakimiyyətinin işçilərinə, qazaq çamaqla, mənim qonaqlara, mənim burada iştirak edənlərə, hamıza xoş gəlibsiniz deyirəm, təşəkkür edirəm. Və Məzarı Yaqub şair olduğu üçün yübləyə keçirilir. Şeir yazdığına görə yox, şair. Niyə deyirəm? Hər bir şairin də o kodu burada, o kodla tapırsan, bu kodu yığanda geri sonra çıxır. Şairin də kodu var, şairin də kodu olan sözlər var. Məsələn, o kodlardan biri deyilər, öz halal ömrümü yaşayın, gedin, öz tarih, yükümü daşıyın, gedin. Ona da gəlir ki, bunlar gözəl kod olmaz. Məzarı Yaqub yaradıcılığına girmək üçün. Və bu kodu yığan kimi məzarıyla üzrə qalırsan və görürsən ki, bu məzarı deyilən 60 yaşı olsa da, amma cavab ruhu, bu şair heç də
biz dediğimiz gibi 60 yıl ömür yaşayan adi bir insan değil. Özü dediği gibi çok çok uzaklardan geldi. Vahki Samet değil ki uzaklardan geldi. Kafamların, kafa sahnelerimizin güzel ressamımız, güzel sanatçılarımız onu daha güzel bilir. Göre buna değil. Değil. Bir oğlan kara bura hardan geldi? Gördan geldi. Dardan geldi. Ara. Ara. Yani şimdi anlaştık, anlamak çetin olur ki bu dardan mı gelir? Gördan mı gelir? Ya hardan gelir? Özüne de meyrem değil. Ama herhalde bize meyrem olur. Bize meyrem olur ki yine şair böyle gelir. Hem dardan gelir, hem gördan gelir, hem oradan gelir, hem geyikten. Bizim sanat geyik var. Ve ona göre de şair. Ben mesela diğer bir misralar var. Hallanmışam bitmek için, öz sesine yetmek için. Esas şair sözünde. Bu da kodlu. Hallanmışam bitmek için, öz sesine, yani bir de öz sesimi tatmak için artık özü bitirmişim. Hal ehli olmuşam. Qarahlı yox, qarahlı davakın adamı deyirəm. Amma qarahlı Allah seyirəm, yolu olan, köylü olan, yuxan əhlinə deyilir. Bax, bizim bu adi görünən məzahir, bax, belə hal əhli olan böyük şairlərimizdən biri. Ona görə böyük şairdir ki, o incə dərəsində doğru böyük şairlər, böyük rəssamlar, böyük alimlər, böyük ziyanlar, böyük aşıqlar, bir sözlə mədəniyyətimizə böyük şəxsiyyətlər bəxş edən bir dərədə. Mən o dərə sözünü həm məşğul edəyəm, bir zirvədə, zirvə dərədə olub, buraya başa çatıb. Və bu gündə Qazaqda onun bu cür gümrəyinin keçirilməsi təsadüfi deyil. Çünki Cənab Bahçı onu şəxsən tanıyır. Mənim yanına gəlir ki, ilk dəfə, ilk tanışlıq belə olur. Şairlər Vahid Bayezid günündə bu vatəni qara başlandı olanda biz ayırdı günlərində hər şahımızı burada davam etdirdik. İndi Allah'a şükür ki, Cənab Prezident Qarabağ azad ediləndən sonra Mavi Payıza günlərini Şuşada bəhli verdi, mərqələri açdı. Burada biz də iştirak elədik, gurur duyduq, sevindik, sevinməyə haqqımız var, qarı xalq kimi. Və biz o vaxt Mavi Payıza günü burada keçirəndə Məzahir də şiir oxuyasıydı və gətirib dedi ki, mən bu şiiri oxuyacağım. Dedim, bunu oxuyacaqsan. Dedim, niyə? Dedim, istəyir ki, görməsən, bu şiiri oxuyarsan. Dedi, aslında, mənə nə verirsən, ala bilmirsən, ha dünya, mənimlə işim olmasın. Bak, bu şiiri oxuyarsan. Gözəl bir şiir, gözəl bir şiir, məşhur şiir. Və bu şiiri oxudu. Bu şiiri oxuyan kimi, Rəcəm Mələ dedi ki, var mənim, kim bilir? Şahirdi. Gel, yok, harada işliyordu, kim? Məlum oldu ki, bu həm də məsciddə işliyordu burada, yəni din adamıdı. Çox razı qaldı və dedi ki, mənim yanına gələrsən. Kitabı çıxırdı mı dedi? Deyəndə dedi, biri çıxırdı, dedi, daha çıxartmaq istəyirsən. Dedi, niyə istəyirsən? Dedi, gələrsən, o gündə mən çıxırdı. Və doğrudan da Cənab Bahçı başqalarına göstərdi, diqqət. Bu qabiliyyətdə, timsalında bu kişilə, bu şairə həmən dəyəyə qəbullərdi, diqqət elədi, maddi mənəli yardım göstərdi, diqqətdə ən əsas diqqətini sağladı. Ən əsas şair olduğunu özünə də hissələdirdi ki, yəni sənin burada bir qiymətin var və özü çünki qiymətli adamdır, özü maddi mənəli dəyərlərə həməşə üstünlük verir. Məsələn, birisi Rəcəm Qarəmin ən böyük işlərindən biri odur ki, təkcə Qazanın infrastrukturunu dəyişdirmədi. Təkcə şəhər ailəsinə, əsgər ailəsinə, bütövlükdə insan ailəsinə diqqət göstərməklə kifayətlənmədi. Bütövlükdə Qazaq insanı dəyişdirdi. Qazaqların dünya görüşündə böyük dəyişikliklərdir. Mədəniyyətə, məhəbbət, ehtiram timsalında, qurumlarımıza ehtiram timsalında. Bu çox vacibdir. Siz bilirsiniz ki, biz dəfələrlə baskılara məruz qalmışız. Sənət quruna, Vaqifə, Füzuliyə, başqalarına da ağzı üzərlər olanda biz də sözümüzü demişik. Amma unutmuşuz ki, Dədə Qorqudda bilirsiniz, ulu babamız Qazaq xanım nə deyir? Qazaq xanım deyir ki, kökümə, soyuma söylediğim olmalı. Nə böyük öyüddür. Kökümə və soyuma söylediğim yarına gəlmiş.
biz neyle karşılaşırız? Ağzına gelenler, danışanlar, adamlar var. Bugün de özünde de var. Kalemenize çölde sarılar var. Düz mü sarılar? Ve bu yerde şairin mevkii aydın olmalı. Şair önde olmalı. Şair Ferdicza kimi ne yazar? Önde durmalıdır, sesini kaldırmalıdır, değerlidir. Sağçı var, istedadın ilhamı var, bilgiyle. Her türlü ihtil gözlerine, yoksa eğer vatan işi sürüyordu, ilgiyle. Bak bu mevada götürenler, şairin rolu cemiyette budur. Şair milletin formalaştıran güvendi, enerjili. Bak bu bakımdan mezarın da bu proseste özüne mahsus yeri var. Bak mesela görmeli, Edirne'de terk ettik dedemiz kimdi? Yaddaşın harayı, yadın harayı. Ne vaxtı kimsəsiz ocaq kimi, ocağın harayı, odun harayı. Bu şeyleri bu müstəqillik dövrünün əvvəl yazıqdır. Və hətta mən deyərdim ki, burada yine misal rast gəlir ki, hissedirsən ki, şair müstəqillik üçün Darxan şairlerimizden olubdur və yazır ki, söylədi dərdimiz dağlara daşa, yad oğla o vislər dırmaşdı başa, sabirlər saçadı, musalar nişa, soyadın harayı, adın harayı. Bak artık şair şairin mövbi, göz qalandadır, milləti olan sevgisi, göz qalandadır, milləti səslərini içərdə, göz qalandadır. Bak bu baxımdan, mən də şəxsən sizlər kimi, həmişə mən bu şairin yazılığını izləmişəm, təqdir eləmişəm, hətta da ilk kitablarla sözlə yazmışam, Bulucuq yazılığım da. Və bugün də qürur duyuram ki, bunun haqqında nədir danışıram, söz deyirəm. Biraz da nədən şair təbiyyət haqqında danışmasın, yəni şairlər misiniz qəribə həyat keçirilir. Dünən özü dilindən təbiyyət düşür. Biraz istəyirəm ki, biraz da bir narif yaransın nəzisinizdə. Bilirsiniz ki, Hüseyin qalada çox qəribə təbiyyət olan idi. Hüseyin qalada bir dəfə görürkən halda-halda belə gedirmiş. Birdən bir yerdə şeydən səkilə, bir yerdə asfaltda. Olduğuna görə görür ki, axsıyır. Deyir ki, ay uşaqlar, dəyər görür, deyə mənim ayağımı çıxır. Deyir, bir yerdə, deyir, mən niyə axsıyıram? Xabara yox ki, bir yerdə səkilədir, bir yerdə asfaltda. Bak, şair 11 orada sadılır, sadə. Əslində, sadə, nə qədər sadə, sadə, sadılır görür. İndi bizim dostumuz dönərdə dilindən dələşdir. Deyir ki, bilirsən ki, bizim belə bir xalq inancı var. Hay təzələrində ne bilir, salavat çözülür. Deyir, bu sadılar qonaq edin. Axşam tərəfdə birdən pəncərədən başını çıxarında gördüm, ay çıxır təzələr. Nəmənin ruhuna dua elədim, bir salavat çözülür ki, yəni ki, mən də hemen yol yedim. İkinci gecədən deyirəm, pəncərədən başını çıxardım, gördüm ki, elə bir təzələ çıxdı ay. Bir salavatı burada gəldi. Üçüncü axşam deyir, gələ bir şəhər, məhətəb olun, kəfələ qərb edir. Burada elə hər gün təzələnir. Bir salavatı deyir, burada divarət getdi. Dördüncü axşam deyir, durur başını çıxardı, salavat çıxardı. İstəyirdim ki, baxdım ki, nə? Ay, mən salavat çıxardım, ay döymüş. Projektor ışılıymış. Allah sağlıyor. Yani şair biraz o dönemin kaydıyla dediğimiz gibi ağrı oturup bakma geldiğine aldık geldiğine hemen hele mekandan bağlı şeylere sınır, sınır oluyor. Ama diğer anda artık şair özünü ne diyeyim gösterir. Mesela ben sana yazılı bunlar diliyorum. Hamd da bilir ki ben isterden göre sanatım, danışan veririm. Ama maalesef, maalesef derler ki ben sana kodumu veririm. Yani senin kodun odur ki, çağda da ise yolçu yolundan verilir. Senin yolun kendine doğru, senin yolun Allah'a doğru, senin yolun millete doğru, senin yolun milli değerlere doğru uzanan yolu. Sen körün yolsuzsan, sen derişanlı bir hayat yaşayan şair dostumuzsan. Hatta rahmetli atam babam galiba şehirler yazdı. Ben aşırıma denemem çıkarımda, onun da şehirleri yazdı. Yani benim ailede, o da uzakta büyüksem, və bütün xarakteri, cəhətləri mən sən şaşırsın. Şeir yazmıyor da sən şaşırsın. Danışanda, güləndə də sən şaşırsın. Bayla şair bu deməkdir. Və hesab edirəm ki,
bir misalda çekip fikrini geçirmeştirmeye baktık. Şems terbisinden bir şey soruşturlar ki, yaman yükü var anlaşırsan, deyir, ben yüküm çok ağırdır. Deyir, nedir sen? Deyir, nedir senin yükün? Deyir, benim yüküm o yüktür ki, onu gözle görür olmaz. Ona gerek köylü gözle bakacaksın. Şairlerin yükü hemen köylüyle bakıp görülen yüktür. Mezari de yükü hemen yüktür. Yükü mübarek olsun, yolu mübarek olsun, yaşı mübarek olsun, seni getiren torpağa eşk olsun, kazana eşk olsun, Azerbaycanımıza eşk olsun ki büyük şairler getirip, büyük serkerlere getirip, büyük oğullar, şehitler, gaziler vətən olubdur. Bugün kazan təkcə şairler vətəndir, öndürmüşsünüz ki şehitler vətəndir. Bir de o şehitlerimizi Allah'tan rəhmət edirəm, razılarımıza sana sağlık edirəm. Bu günler için biz olarak koştuk. Bu günler için Cənab Prezidentin gördüğü işlerine koştuk. Ve Qazaxda keçirilen bir tədbirler için evvelde Recep Mənim başta olmalı Peygamberimizin hakimiyyətinin kabiliyetlerine koştuk. Ayrıca da sizlere koştuk. Eşk olsun sizlere, eşk olsun dünyaya, eşk olsun halimize. Sağ olun. Sayın Prezident, Cənab Prezident, çok sağ olun, Rahman. Teşekkür ederim. Bu salat meselesi dediğimiz böyle bir şey yarına çıkıyor. Peygamber Aleyhisselam'ın bir dersi var, dedik ki, eğer insanlara ben deseydim ki, azan çekmekte ne kadar salat var, onlar bu salat üstünde birbirine vuruşardılar. Ona göre onu demirəm. Şimdi bizim bu yubuluyar, Zahir Yağub, neçə illərdir ki, Aslan Dəli Məsidində müəzzindir, yani azan çekendir ki, onun salatını təsəvvür edin. Ve bu məqamda istedik ki, sözü elə həmin Aslan Dəli Məsidinin imamı, Asif Seyid olabilir. Buyurun Asif'in. Hürmetli tədbir iştirakçıları, bu güzel gündə hamımızı hoş gördük Şair Məzahir'in 60 illik yubileyində. Şair Məzahir'i gençlikdə elə şair deyə tanıyırlar. Heç Məzahir adını yada da salırlar. Yani bizim kənddə əsasən şair deyəndə Məzahir yada gəlir. Yani elə bir övrəyi kazanır maşallah. Bak, və yaxud da dedilər, yani şair nəfəli olmağa bir də İslam dininin gözündən yanaşmaq yerinə düşərdir ki Allah-u Quran-ı Kerimdə buyurur ki bir dinləri və insanları sadəcə Allaha ibadət etsin deyə yaradıq. Yani bu anlamda da şair Məzahir özünü belə təsəvvür edir, belə bir üzrə verir ki öz tamam ömrümü yaşayayım dedim, öz tarih gücümü daşıyım dedim. Gələmdən dərdimi qaşıyım gedim, adımda mənim də işim olmasın. Yəni Şair Məzahir bir müsəlman kimi, bir ibadət əhəli kimi imanlı şairdir. Peygamber Efendimizin yanında bir şair gəlir, şiir söylür, iman eləmir, müsəlman deyilmiş. Amma şiirdə məzmur belərmiş ki, Allahın əbədi vaadi olmadığı və dünyanın da fani olmağı barədə. Həmən şair barədə Peygamberimiz deyir ki, sallallahu aleyhi ve sellem, bu şairin sözü İman edir, amma özü iman edemeyir. Bizim Şair Məzahir həm özü, həm sözü iman edənlərdəndir. Və bu özünü də onun şiirlərində göstərir ki, belə gözəl şiirlər onun dilindən tökülübdür, Allah Tealanın qəlbindən yerləşdirilibdir. Bu şiirlərdə birində Allahın birliyini tərənnüm edir. Ürəklərdə oxunar, könüllərdə toxunar, eyləyən bir yoxu var, lə iləhə illallah. Dirilt, könlümü basar, açarsam şeytan qaçar, odur cənnəti açar, lə iləhə illallah. Deməli, bir də Peygamber Efendimiz bir söz buyurur ki, kim özünü dərk eləyərsə, Rəbbini də dərk eləyər. Yəni, özünü dərk eləyən Rəbbini dərk eləyər. Şair Məzahir özünü dərk edən şairlərdəndir. Və bunu da öz şiirində belə bildirib ki, demirəm, baxdı kəməm, mətləbdə sarı siməm, biləndə ki, mən kiməm, Allahım sənə şükür. Yəni, şükürlər olsun ki, Şair Məzahir həm özü, həm sözü iman edən bir şairdir və bugün onun 60 il yubileyinə girişmişiz.
Şair Məzahiri elə öz adımdan da, sizin adınızdan da təbrik edirəm. Allah təala xeyirli, bərəkətli ömür versin. Və bir də yenə Rəcəb müəllimə təşəkkür edirəm. Bayaq müəllim dedi, yəni bir icra başçısının da ilk görüşdən şairi duymağı böyük məsələdir. Yəni ilk görüşdən, ilk şeirindən şair Məzahiri nə bir şeir yazdığını, nə bir şair olduğunu qədrini bilir və ona dəyər verir, kitabının da çatıb olunmağına kömək etdi, hər zamanda diqqətdə saxlayır. Mən də bu, yəni belə günlərdə, belə mübarək günlərdə hər zaman dövlətimiz üçün dua edirik, Allah təala dövlətimizi var eləsin, əbəd eləsin, müzəffər eləsin və şəhidlərimizə Allah rəhmət eləsin, qardaşlarımıza can sağlığı versin. Vətən müəllimə də təşəkkür edirəm bu cümlədən ki, şair Məzahiri belə diqqətli saxlayıb və bir daha Məzahiri təbrik edirəm. Allah ona xeyirli, uzun, bərəkətli ömür versin. Və sizlərə də dinlədiyinizə görə bir daha təşəkkür edirəm. Sağ olun. Haradasan, halsızam, dirilt könlümü. Sözün xəstəsiyəm, dur, qarşı düşəm. Sazınla səsləmək boşa köşmüyür. Gəl incə dərəmə, yay, qarşı düşəm. Sevimli şairimiz, Rafail İncə yolda söz veririk. Həm yerimizə, buyursun, Rafail İncə buyurun. Bakıdan buraya, bəli. Mən onun şəxsində, İlham Fenomenadır. Ve onun için bazı teklif edildi. Biz ürünlerimizle bir teşekkür ederim. Tamam, salam her birinizi. Azizler, doğmalar. Tabii ki size, bizim bahçemizin, bahçenin, bütün söz adamlarının, söz seyirlerinin, kaza seyirlerinin, aziz de seyirlerinin bize mehabbeti yeşil olan salamlamam, hər kəsini salamlamam, gətirmişəm sizə. Və özüm də çatdırdım. Kitaba Rahim Oğlu yazmışdı ki, belə-belə sabah, gözəl şairimiz Məzahir Yaqubun 67 günlüyü keçirilirik. Mən də orada dedim ki, şərət verdim ki, özümü çatdıracaq və çatdırdım. Və öz salamdan əslində qabaq, yəyin zamanda beləyək. İlham müəllim salamlarını sizə çatdırdım. Hər kəsə, Murad müəllim, Rəcəb müəllimə deyim, mənim salamlarını çatdırasın. Də yox deyəm ki, salam haq salamı, onun qanadı var, çatdır. Və istis-istə elə buradan onu da dedirim ki, Məzahir Yaqub, sizə Qazax Xeyriyyə İctimai Birliyinin fəxri tanımağı hazırdır. İndi bizim sentyabr ayında bütün bir hesabatda orada, açıqlar orada cəmiyyətin. Onda qrup halında fəxri fərmanlar, diplomlar təqdim olurlar. Onda bir gəməz ayı yapıqındır fəxri fərman. İndi sadəcə bir gəmək də hazırdır, onlar da yeni zamanda hazırlanırlar. Allah qoysa bizim qonaqımız, dəvətimiz olacaqsan sentyabrdə. Gəlsən orada, olmasa təbii ki, onu sevgilərlə gətirib təqdim edəcək burada sizə. Yəni artıq bizim cəmiyyətimizin fəxri fərmanı lazımsan. Ona görə də təbii ki, deyilsən. Məzahir Yaqub orada hamı tanıyır. Hamı çox gözəl tanıyır. Çünki o şair kəlamı düşürə bilir ki, bəzi adamların boyuna sürdür, indi şeirdir, qardasını bilir, qanını bilir, içərisində bir ayeti, bir duru var, falan var, onu qələmə gətirir. Bir də var ki, adamdan şair kimi qovulmur. Məzahir Yaqub şair kimi qovulmur. İrfan şahidi, haq şahidi, doğrudan da gözünə salam verən, gözündən salam alan şairimizdir. Onun kitablarından burada yəqin mənim inanımız olar. Aharıncı kitabını sevgilərlə mən qorxmuşam. Bir kəlimə, üç-dört kəlimə, ürəyimə gələn sözlər də var orada. Yəni qarşılaşıram. Həm birincəli olaraq, bir yoldaşı olmuşam. Onun içini, köylü, düşüncəsini, ədəbini, ərkanını, irfanını, hamısını yaxşı tanıyıram və çox böyük hörmətim var. Və Məzahir Yaqub hal-hazırda yaradıcılığının ən şirin, ən müdrik bir dövründədir, onu yaşayır. Hesab edirəm ki, əminəm ki, hamı gözləyir ki, Məzahir bundan sonra da bizə öz
İrfan, öz tanrı sevər, göz sevər, göyə salam verə, salam alan poeziyasından bizi çox sevindirir. Onlar öpür, sağlam bədən, sağlam ruh lazımdır, uzun ömür lazımdır. Biz də Allahdan arzu edirik, Rəbbimizdən onu arzu edirik və ona da əminik ki, bu sevgilər, bu sevgilər, bu yaradıcılar ömrü davamlı olur. Əziz qardaş, bir daha təbrik edirəm özümüm, Bakıda bütün səni sevənlər, Qazaq sevənlər, şey sevənlərin hər bir adımla uğurlar və can sağlığı. Gözəl həyatda nə qədər, ürəyim istəyən qədər yaşayıbsa, bax elə istəyib yaşayır. Sizə can sağlığı arzu olunur. Çox sağ olun, dostlar. Özüm də bir müxəyyət havasından sizin sözlərinizdən əmin edəcəm. Yeah.
Siz bilirsiniz ki, Vaqif Səmədoğlunun üstü bizim mərkəz parkda yox idi.
bu məsələni biz incə qaldıq, sağ olsun. Birinci vice-prezident Mehriban xanım dərhal göstəriş verdi, hazırlandı və onun göstərişi ilə də gəldi biz həmin üstü bizim mərkəz parkımıza qoydu. Yəni, həm dövlət olaraq, həm ziyalı olaraq hər zaman çalışmışıq ki, ziyalılarımızı olduğu kimi qiymətləndirək. Nə artırmayaq, nə azaltmayaq. Olduğu kimi biz Qazaxımızın dəyərli insanların olduğu kimi təqdim edirik. Bak, bu yaxınlarda Sibirsi İsmail Şıxılıq Parkı açılış oldu. Yenidən təmir edir. Çünki adamları deyil. Orada Qazaxıstanın səhri çıxış edir. Sözünü deyil. Adam qurulandı. Və o açılışdan Səməd Seyidin iştirak eləməsi daha iki tərəfli bizim üçün qurulur oldu. Çünki həm Qazaxlımızdır, həm ziyalımızdır, həm deputatımızdır. Eyni zamanda da Avropada Azərbaycanı təmsil edən şəxs və şəxsiyyətlərdən biri. Məzahir müəllim haqqında onu deyə bilərəm ki, 2016-cı ildən hər zaman öz mövqeyin, öz şairlik mövqeyin belə də göstərir. Bütün tədbirlərimizdə iştirak edir. Hər zaman öz sözü ilə, öz şiiri ilə özünün vətənpərvər olduğun, özünün əsl qazaqlı olduğun göstərir, nümayiş etdirir. Öz hərəkəti ilə, öz şiiri ilə, öz yazısı ilə. Amma sözsüz ki, qarşımıza məqsəd qoymuşuq, bizim belə tədbirlər davam etməlidir, daha genişlənməlidir. Hər bir ziyalımız olduğu üçün öz dəyəri, öz qiyməti almalıdır. Bir də nə arz edək? Sizə uzun ömür, can sağlığı, yeni ili yaradılar arz edək. Barak müəllim də sağ olsun, bu təşəbbüsü irəli sürdü. Mən dərhal dəstək verdim və sizə yeni yeni uğurlar arz edirəm. Arz edirəm ki, Allah sizə sağlam can versin və güclü zeyin versin, beyin versin ki, hər zaman yazasınız. Öz əməlimizlə, öz işinizlə, öz gözümüzlə. Bir daha təbrik edirəm. Gözəl-gözəl günlər arzu edirəm və yarasılığında uğurlar arzu edirəm. Sağ olun. Çox sağ olun, cənab başçı. Biz də Qazaq İctimaiyyəti adından sizə özlərinin təşəkkürlərimizi bildiririk. Sizə simamız Əlisul Qarətlərdiyinə öz təşəkkürlərimizi bildiririk. Ona görə ki, ölmə sənətlə onu da yazırdı ki, bizdə şeir də var, sənət də vardır, şairə, sənətə hörmət də vardır. Bəli, biz bu hörməti bugün hiss edirik. Ona görə də sizlər və sizin simanızda öz bəyəqlərinə öz təşəkkürlərimizi bildiririk. Məclisimiz davam edir. İndi isə sözü Azərbaycan Yazıçılar Birliyi Qazaq Zona Bölməsinin tədbir məsələsi prezident mükafatçısı şair Mustafa Rasimovuna verir. Buyurun, sağ olun. Hörmətli qanun başçı, əziz tədbir iştirakçıları. Prezident Cənab İlham Əliyevin siyasi kursunun Qazax rayonunda layiqincə icra edən bir rəhbər olaraq bütün sahələrdə olduğu kimi ziyanlara, biz yanacaq onlara da göstərdiyiniz diqqət və xüsusi olaraq qeyd etmək istərdim və şair dostumuza bugünkü bu yubiley tədbiri də bizə, biz yazarlara verilən əlbəttə qiyməti təzahürdür. Azərbaycan Yazıçılar Birliyinin Qadaq müəllim bəxt dedi öz çıxışında, birliyin bölməsinin üzv və fəalları adından istərdim ki, əvvəlcədən sizə bir daha öz dərin hörmət və ehtiramını bildirim. Məzahir Yarubla bağlı demək olar ki, ədəbiyyata onu deyə bilərəm ki, bir gəlmişik, daha doğrusu onun özündən əvvəl mən sözünü qaldım. Və sonra da bu sözü özündən böyük olan şair ədəbi məclislərdə, şiir gecələrində görüşüb, tanış olmuşuq. Lakin bu tanışlıq sonra əqidə dostluğuna çevrildi. Qədim İbrahim düşmənlə həmsəhbət olan 52 km məsafədə həmsəhbət olan İncə Qərəsində mən taban komandirinin müavini kimi əsgər xidmətdə oldum və həmin xidmət illərində Məzahirlə bu əqidə münasibətlərimiz
daha da möhkəmləndi. Hansı mənada deyim? O vaxtı bizim digər bir şair dostumuz Allah rəhmət eləsin. Ağlı baba. Mən burada yad edəmək, şey, Ağlı babanı mən bəyək burada onun həyat yoldaşını gördüm. Açıq çox şeylərləşir və bir daha təşəkkür edədim ki, o da bu tədbirimizə gəlmişdi. Ağlı baba ilə birlikdə, yəni o digər gələn dostum burada, Məzahir Tesir bizim o məkirlik elədiyim qərargaha gəlib, orada yəni görüşürdü, müharibənin gedişi ilə maraqlanırlar və qeyd edirdi ki, lazım gəlsə biz də silaha sallarıq. Məzahir poeziya əlbəttə şəxsiyyətdən başlayıb, yaxından tanıdığım üçün onu deyə bilərəm ki, Məzahir şəxsiyyəti ilə, poeziyası ilə, yaradıcılığı ilə bütövdür, tamdır. Onların əslində o öz dərdlərini, kədərini, adı yəmənin işin olmasın deyərək, deyə-deyə, o dərdlərini, kədərini qeyd edir. Hər şeydən əvvəl, bəyək burada qeyd edərlər, Balak müəllimlə, Rəfailin Zəyurtla, bizim imamımızla. Sonra qeyd edərlər ki, o imam əhəlidir, yəni irfan əhəlidir. Yəni, sufilikdən gələn bir qəlb daxili poetik onun imkanları var. Onun şiirləri fəlsəfi, belə deyək, ürfani çalarlarla zənginləşmişdir. Diqqətinizə elə qısa olaraq bir səmtə, bu səmtə yönətmək istərdim. Əyləşib körün taxtında ən şərəfli sultandır eşq, göy üzündən ilahidən gələn fəxri fərmandır eşq. Məlum olduğu kimi klasik şərq ədəbiyyatında, eləcə də Azərbaycan ədəbiyyatında Fəridəddin Əqtar, sonra Sənayi Qəzinəvi və Böyük Nizami Gəncəvi də ümumiyyətlə bu sahədə öz böyük ustalıqlarında, poemalarında əsərlərini bunu diqqətə yönəltmişdir ki, dünyanın vəfasızlığı ölümündən sonraki həyat, günahlardan dönüşləri tövbə, bunun birisi tədrib nəfsani istəklərə qalib gəlmək, məhdudiyyət göstərmək. Və bu mənada insan konsepsiyaları ilə yüklənmişdir. Özünü dərk etmə fəlsəfəsində şərq aləmində bildiyiniz kimi, yəni mən daha burada təkrar eləmək istəyirəm, mən Cəlaləddin Rumi, Yunus Nuri və Nəsrin adı ilə bağlıdır. Məni məndə deyiləm, məndən deyiləm, bilmən vardır, məndə, məndən içərik. Qədim Türk şiirimizin nəhək nümayəndəsi olan Yunus İmrə də dedik 13-cü əsrə qədər ki, Azərbaycan şiirimizin aradılmış, sadə rəqşin bəsit olmayan müdürlük bir kəlamları ilə yüklənmişdir. Yürürəm yana-yana, eşq boyadı məni qana. Nə adiləm, nə divanə, gəl-gül mənə eşq neylədi, deyirdi. İndi isə fikrimizin məzahirin yalnız bir şiiri, yəni bəyək cənab başçı qeyd elədi, İsmail Şimdanın günündə son olaraq bir şiirdi, deyirdi. O şiirdə qalma, yəni məlum oldu ki, o son şiirlərindən, deyirəm, mən onda iki bəd yadındadır, onu qeyd eləmək istəyirəm. Deyir ki, yerdəyəm pərin, göylərdən incəl, şahanə eşqin, atına mincəl. Yaxud səsimə səs ver, cana nəfəs ver, canından kəs ver, yurd ol, vətən gəl. Yəni ki, təsəvvüf ürfan poeziyasının bu günümüzdə səsləşən nümunələrinin şahidi oluruz bir daha. Demək istəyirəm ki, bu şairlər yalnız gözəlliyə aşiqi, təbiət uğrunda olmamalıdırlar. Bəhdədiyi şairlər xalqının şairi olmalıdırlar. Onun güzaranının dərdini, dəmini yazmalıdırlar. Sonda isə elə təzəcə yazdığım, daha doğrusu buraya gəlməmişdən qabaq, nəsə alındı bir 60 yaş şair dostumlar qardaşına təbrik şiirini ünvanlamaq istəyirəm. Ay Məzahir, dost dediyim, ağrı kəmanın olsun. Halalca yar yoldaşım, halalca malın olsun. Yurda dar gündə yarı, mərham ol dərdi sarı. Sinən pətək, söz arı, pətəkdə balın olsun. Sən isən bu can üzən, sözdən incirər üzən. Göyləri qat-qat gəzən şair xəyalı olsun. Kimdir tökən bu qanı, dünyanı bir də tanı, böyük zəkalar qanı, kimə sualın olsun.
Sözü var tutup eğir, el beğenir, yurt öyür. Şair dostların değil, 60 halalın olsun ömür ağabeyiz. Teşekkür ederim. Çok sağ olun Sonar Hanım, senin sözlerine ve elbette ki her bir şair için, yazısı için yubileş içinde o gelen dostlarının onun hakkında söylediği fikirler demiş, yani kesip edeyim. Şimdi bu mekanda sözü Nizahi Yardım'ın daha bir gelen dostu, Akstafa'da faaliyet gösteren Hüseyin Acar'ın meclisinin rehberi, bezint müşafakçısı, şair Sakit Karatopal'a gidiyor. Buyurun Sakit Karatopal. Hürmetli Recep'lerim, Aziz Kazaklılar, Aziz Dostlar, Yuhanlar, Ramzı, sağlıyorum. Öncelikle Zahir kardeşimle tebrik edeyim. 60 yaşım mübarek kardeşim. Biz şöhre sıfaklaşlarız. Eyni illerde gelmiş yere diyata. Seslerinizi 90'ı dinlerim. Sözün bundan da daha da büyüksün. Daha büyük sənətli dərəcə qazan. Sənavullar deyirəm. Demək, sənədə bir torpaqda doğulursan ki, o xüsusi bir torpaqdır. Hacı Mahmud Əfəndinin doğulduğu, Hacı Mahmud Əfəndinin uyduğu bir torpaqda şiir yazmaq hər adama nəsib olmur və orada seçilmək də hər adama nəsib olmur. Əlbəttə Qazaxdan danışıldı, Qazaq şairlərin, böyük mütəfəkkirlərin vətəndi, generalların vətəndi, qazilərin, qəhrəmanların vətəni. Bununla bağlı, ancaq Qazaqda şair olmaq çox çətindir. Rəhmətli həvəskar demiş ki, hər 9-dan bir şair çıxırsa, sən necə şair olursan? Yəni, çox çətindir. Və 80-ci, 90-cı illərdə İncə Dərəsindən, yəni Qazaqdan bütünlük edin, İncə Dərəsindən Azərbaycan ədəbiyyatına xüsusi imzalar gəlir. Akif Səməd, Qalmalı Sadiq Əfəndi, Məhməd İqdar, sonlar bu Məhməd Təmirsoğlu dərqətə ihtiyacı olaraq qoşuldu. Rafael İnsəyov, Mübariz Qaragözlü və İbrahim İlyaslı və eyni zamanda pir olan Məhməd Aslan Bey. Və üçün ildir götürəndə İncə Dərəsinin imzası Qazaq şairləri içərisində xüsusilə seçilir. Nə ilə? Xüsusilə ifanı ilə seçilir. Yəni, ifqanı qanadır. Rüstəm Şamal Qulaqda yazmışdır, əlbəttə xalq ifqanı tutaq, suq edib, İncə Dərəsi ilə küsülür. Və əgər İncə Dərəsini bir ağaca bənzətsək, hər ağacın bir tuzaqdır. Zahir də o tuzaqlardan biridir. Və İncə Dərəsində şair adı qazanmaq çox çətindir. Ki, orada bu belə şairin içində seçilmək də səhvdir. Bu mənada sən o seçilməyi qazardın sözə sıza bölməklə bağlı. Yəni, ulu söz onu yaşadanları özü də yaşadır. Sən də bu sözə sökənərək, qələminə sökənərək, saza sökənərək yazdın. Əlbəttə, İncə Dərəsini sazsız təsəvvür eləmək mümkündür. Mən elə bilirəm ki, bu gün Təksən Zahirin 60 ildir ki, bu deyil deyil. Həm də bir hesabatdır, necə Hüseyin Arif'si demiş, yaş 60'dır, bir geriyə də bağırsan, deyirsən ki, qazandığım dəyər bitiriklərinə, əlbəttə dəyər bitiriklərinə, çünki ortada bir sanvallı yaracılıq var. Və ulu Nəsimidən gələn, Yunus Emre'dən gələn, bir ədəbiyyatın davamçısı olmaq çox çətin. Əlbəttə, insanlar belə düşünürlər ki, doğrudan da irfani şeir yazmaq. Əlbəttə, sən irfani terminləri işlədə bilərsən, ancaq irfan adamı olmaq çətindir. Və o həyatı yaşamaq çətindir, Nəzahir Yaqub. Həm də sufi tərzi həyatı yaşayan bir şairdir. Deysə şiirində sufi olan şair deyil. Yunus Əmre kimi bu həyatı yaşayır. Və bu cəhətdən o çətin yolun yolcusu olmaq şərəfli sənə nəsib olsa şükür Allaha özün dediyin kimi. Əlbəttə, deyir ki, böyük şairlərdən biri deyir ki, eşki edəliyor bakına taz, demən məzazi, hər kim aşiq isə könlünə irfan gəlir əlbəttə.
Əlbəttə sən də bu irtihanın yolcususan. Necə bu Nəsimi deyirdi ki, kimsə Nəsimin sözünü təhm edə bilməz. O quş dilidir, onu Süleyman bilir ancaq. Əlbəttə şeirdə quş dilində danışmaq hər adamın işi deyil. Yəni, irtihan dilində danışırsan, irtihan dilində. Necə bax, dostumuz Mustafa Razım oldu, bu bəndə dedi. Dedi ki, əyləşib könül taxtında ən şərəfli sultandır eş, gözündən ilahidən gələn fəxri fərmandır. Bəli, bu fərmanın qulu olmaq, bu fərmanı daşımaq, məsuliyyətlə daşımaq hər şairə nəsib olunur ki, bu da sənə nəsib olur. Və bayaq, mən dedim, İncə dərəsinin xüsusi bir ruhu var, o sazla bağlıdır, saza söhkəndə. Mən İncə çox olmuşam, orada qonaq qalmışam, dostlarım var və o dostlardan biri də nə yaxşı ki, bu dostlardan, o sədaqətli dostlardan sənsən 80-ci illərin dostlarından. Əlbəttə orada sən, deməli, Allah rəhmət eləsin, o yerdə olmuşdur, bir daha bu da olan ailəsi iştirak edir, ailəsi, gözəl şair idi Allah, sədaqətli dostlardan biri idi, Məhəmməd Aslan bəyli və Mustafa Rasimov. Və bu dövrün ədəbiyyatda yeni gələn gənc nəsli. Və əlbəttə, xüsusi sənin dəstifətin tamamilə fərqlənir. Dostların içində də seçilirsən, öz sözündən, özünün həyat tərzindən, özünün ifanından tamamilə başqa yoldasın. Ancaq bu yol, bu yol, ümumi Azərbaycan ədəbiyyatından gələn yoldur. Əlbəttə, şeir haqqında danışmaq üçün əlbəttə ki, bütün külliyyatı əzbər bilmək lazım deyil. Məzahir Yaqub deyir ki, və yoxsa canında Allah qorxusu, min oyun sıxardar nəfsin qurğusu. Ömür bir sualdır, soxdur sorğusu. Ya Rəbbi, sən bana özünü göstər. Əlbəttə, o Rəbbə şükür ki, sənə özünü göstərdi. Necə İbrahim İlyas da deyir ki, il olunca gün var, ay var, bir dərddən soğuna pay var. Bir dərddən soğuna pay var. Dünyada bircə say var, hamı bir körpüdən keçir. Bəl, mənə elə gəlir ki, o sayı da incə saydı, o necə, o sayı Akif Səməd vəsb edirdi, deyir ki, Adəm də Həvva da bu sayın qıranda doğruqlar və dünyanın ən mərkəzi incə dərəsidir. Əlbəttə, bu bir poetik deyilişdir, ancaq bu poetik deyiliş təkcə poetikliyə sökənmir. Həm də tarixliyə sökənir, əgər biz baxsaq, Qazanın tarixına qazaq, həm də qədim yurt yerlərindən biridir bunu. Avidiyyəki mağaralar da sütləyir. Yəni, bunun tarixi əsasları da var. Yəni, doğrudan da ki, Səməd Tahsil öz şairliyi başına vurmamışdır. Yenə şairliyi vurdu, taqda demir. Yəni, doğrudan da bunun əsası var. Və elə bir məkanda şair olmaq və bugün sənə olan qayğı, hörmət bütün şairlərə olan qayğıdır. Mən öyrədirəm ki, bugün Rəcəb Məhərin sözümüzün bayramıdır, etsə Zahir Yolubyağın 60 illiydi, həm də ədəbiyyatımıza uzun müddətli biz bilirsiniz ki, bu tədbirlə tədbirlər pandemiyaya görə keçirilmirdi. Mən elə bilirəm ki, bu gün belə tədbirlərin keçirilməsi bir daha yenə sözümüzə, sazımıza qayıtmağa, yenə özümüzə gəlməyə, bilsənməyə imkan verir və ziyaları olan hörmət, saza sözə olan hörmətdir. Məzahir qardaşınızı bir də təbrik edirəm. Əlbəttə, bu elə mövzudur ki, deməli, poeziya, ədəbiyyat elə bir mövzudur ki, tanışsam bitməz. Mən Məzahir qardaşıma söz ömrü, saz ömrü arzulayıram və bir daha hər birinizə bura gəldiyiniz üçün Məzahir qardaşımın yanında olsun, təşəkkür edirəm. Hüseyin Arif Bey adından, həm də öz adından təbrik edirəm. Ona uzun ömür, sağlığı,
və daha gözəl bu irfan yolunda yaradılıb arzu edirəm. Var ol, qardaşım, söz ömrünü, saz ömrünü şərəflə yaşayırsan və şərəflə də yaşa. Sağ ol, var ol. Təşəkkürlər. Çox sağ ol, sağ günlərdiniz. Hərdən düşünürük ki, Türk dilində söz ilə sazın həmvafiə olması bəlkə də təsadüfü deyil, bəlkə də bu ilahi bir mesajdır. Və bu məqamda yenə də sözü saza veririk, buyursun, incə aşıq mahal. Çox sağ olun. Hər gündə, mübarək gündə can sağlığından razıdır. Və zəhərinizdə təşəkkür edirəm ki, mümkün gözlər görürlər və sizə layiq çox sağ olun. Bəlkə, Əhl-i Ağır bu etimadiyyətən sizlər üçün Şahar-ı Nəzəhər Mərkutasıdır. Madara 60 yaşı mübarək olsun qarın, 70 təşdən 90 günü dağdır. Allah səhəmi səhəl.
deyilen hanı var mı? Eşk deyilen hanı var mı? Eğer varsa önde gireyim. Nur paylaması, ışık paylaması, el medeniyet paylaması
bu gün qayıdıb bir məlumin manifesti başlığı altında Allah mən Rəcəb mən onu çox istəyirəm və onu da hər şeyi təbirəm çünki o da Allah Tağların bir bizə verdiyi xoşbəxtlik ki bunu Rəcəb mənim ki özü ziyalılardan danışır ziyalıya da hamısa qiymətli ziyalı verirlər ziyalı bir insan hər şeyə həssas bir qatda olan və qazadın nə olduğunu bilib onun sağlığına, sözünə, mədəniyyətinə, ziyalısına qiymət verən və həm də özünə qiymət verən bu həm də gələcəkdə Rəcəb Məlumun özünün qiymətidir Rəcəb Məlumun biz belə baxırıq Allah ona qutlarını versin Qara Tursal və bir xoşbəxtliyidir bu yıl qazandı hər kim bir yıl, beçə edilərdir Qara Tursalın yeri bəlkə də Respublika yox bütün Qafqaz və bütün istəyir məkanda amma Qara Tursalın burada olmağı özü bir böyük xoşbəxtlikdir özünün dediyi kimi Allah-u yerin göyü yaratmamışdan qabaq birisinin sözü yaradıb və sözü də deyir Qazaqda yaradıb. Niyə? Çünki şairlər yox. Sözü məcaz verən, sözü məna verən və sözü yaşadan şairlər yox, yazıçılar yox, müdirlər beşi aradı Qazaqdır. Deməli Qazaq dünyada hər şeydən əzəl yaradıb. Əgər sözü yaradan buradadırsa deməli Qazaq da dünyada bəlkə də elə və yaxud yerlər, köylə yüklərlər, köylə insan məsələləri alır, alır, alır. Buradan başlayır. Çox danışıb başınıza atmasına bilərəm, amma söhbətdir. Mən çox sevdirəm ki, bu gün Qazaq öz intibat dövrünü yaşayır. O mənada ki, burada sözə qiymət var, burada mədəniyyətə qiymət var. Rəcəb mənim dedi, burada şairlər, yazıçılar yox, çox sahələrdə dünyaya ilişkilər bəxş edən, Azərbaycana ilişkilər verən insanlar, diyar, insanlar yetişir, bu diyar var. Həm ilmində, həm mədəniyyətində, həm qəhrəmanlığında, o tip bazısından tutmuş, həkimlərinə, müdrik həkimlərinə, topoqraflarına, topçularına qədər ilk Azərbaycan insanlarına vətən. Və ona görə də biz ancaq yazıçılarımızla, şairlərimizlə qürur duymur. Bu Qazaq, məsələn, bu yaxından eşitmişəm ki, Rusiyada daş dolabımızdan Paşa mənim yəqin biləcək. Fuad Paşa İvandı bir insan olmaq. Gero Rəsli. Davud Paşa. Davud Paşa. Lavriyat Krasnes bizli. Qırmızı ulduz var. Rəsli qəhrəmanı. Rusya qəhrəmanı. Atom, Padmodur, Dəniz 6 gəmisinin partlamaqda ixilas edilən bir insan Başlamak kazası Biz bunu niye anlayalım? Biz bilirik ki Kazak yerine medeniyetle, edebiyatla meşhurdu. Yazılardı, şairlerimiz maşallah düzdür. Allah kala peygamberlerden sonra şairleri düzdür. O bir zaman düzende şairler peygamberlerden sonra gelendi ama el tebriklerden yükseldi her bir millet. Əhməd Seyidov bilirsiniz ki Zaqafqaziyada ilk pedagog professor Rəcəb mənim 1892-ci qarabı Aslanbəyli kəndində Nurun Nəzarovda bu il onun 130 ili tapıldı Fərux Ağa Qayıdır və o samaliyyatın şərəfinə ucaq olan bu kişi Bizim qazaqlıdır. Əl-Ağa Şıxlıyıq, dünyanın top Allah'ı. Əl-Ağa Şıxlıyıq.
bizim yerimiz. Bu torpağın ne bileyim ben var, herkes gurur duyabilir ve bura Azerbaycan'ın medeniyet merkezi olabilir. Bak hele o gol mermer seminariyası, Kazak filialı, bura gelenden bura Azerbaycan'a nur payı, ışık payı. Ve ona göre de biz öz vatanımızla, torpağımızla gurur duyuyoruz. Ve Kazak da diyen de elbette ki birinizde kadar, birinizde de birleşik şairler bir tarafından, Samet Uğur'u vatanı, Osman Sarrazi'nin, Moğolların şahsını vesaire. Ama bizim çok şeyde biz doğrudan da büyük torpağı, mükemmel torpağı, torpağı doğrudan. Ve ne yaşı ki, bugün bizim özel icra başlığımız, ziyanı icra başlığımız Recep Hanım burada. Recep Hanım, yani diğer, bu insan yatmıyor, bu insan bir değerli başka kabinet oturmuyor. Her yerde görürsün, her sahilde görürsün, her çatıda görürsün. Bunun özünle gurur duymalı var. Buna göre kazanmalı, çok sağ olun. Her şeyi dinletlerden her şeye yapacağım. Değer veren. Bir neçe problemler var. Bunlar da yani problemler çoktu. Onu da başlığımızda, mühterem başlığımızda, hırnaklı başlığımızda çatırmak lazım. Sende çatırmak lazımdı. Benim orada burada yazmakla, ondan sonra ne bileyim ben, özüm göstermeyle mi? Sende çatırmak da onunla bir yerde, onların haline de o işleri, o problemleri halledilmek lazım. Eğer sen kararlısın, orada da bu torpaklarsın. Şairlere sözde bilmez. Özü büyük, Mezahir Yavru çok adam tanrı, öyle diyor. Kimdi tanrıdan Mezahir Yavru? Bizden başlıyor. Ona böyle görmek, bizim Kazak'a bütün görmek. Kazaklara bütün onu görmek. Onun geçmişine, onun şairlerine, onun bugünden geleceğine onun böyle görmek. Ve ona görmek, birinci nöbete Recep Hanım'a teşekkür ederim. Ona can sağlığı lazım. Allah onu bu torpaktan esirlemezse ben de ki burada biz ona kömeği verdim. Her tarafı onun yanında olur. Geldik Mezahir Yavru'ya. Mezahir Yavru öyle bir torpaktandı ki, öyle bir diyardandı ki. Orası sabahını kesip bu Ürmene Tepesi'ni bu yana kesende özün tamam bir başka bir dünyada istedim. O Hacı Mahmud Efendi'nin ocağı, onun etrafı, o üç barakan. Öyle bir sen başka bir dünyaya düşürsen, öyle bir irfan dünyasına düşürsen, öyle bir insanların doğma, o gayri bir şirin lehçesine, danışığına, suyuna, söhbətine düşürsen ki, benim anam oradan bahsederler misin? Oraya gelende göre bir mesaflaşır, kurulaşır. Çünkü orada doğrudan da ben diyorum peygamber edin onları. Hamısında yüzünde nur, gözünde nur, sözünde nur, emelinde nur. Saftalık görmezsen, sade, samimi. Büyük insanlar, ben de kahramanız. Bir ankor gibi yerlerinin içine girip, işte 5. yıldan buraya o hadiseler yaptığımızda da rastlardan altına terk. Doğmuşlar bu. O 5. Ona göre ben de onu kardeş toprağımda, karım oradan, oğlu için ben o toprağla duyuyorum. Ben kazanımla tahrik ediyorum. Torpağla gurur duyuyorum. Torpağ değil, adi torpağdı. Ben torpağı bu torpağı eylemen için Azerbaycan'da ham bu torpağı görsün. Herkes öz sahasında. Tempo denecek lan için bizim başlığımız var. Bu torpağı, bu kazanı tezliyle biz bütün edebiyat, medeniyet, kahramanlık, gayret merkezine çevirmeliyiz. Onsu da böyle. Ama bu daha da görüş olmalı bütün dünyaya. Gürcistan'a da öyle bu nafı düşmanlarımıza da hamsın onsu da biz öz kahramanlığımızla öyle bu Şuşan'ın alan oğlanlar yazdı Barat Hüsam. Ona göre ben istedim mektebe çeksin biraz uzunçluğu oldu. Diğer kardeşim Tanrı'yı sağlıklı yol yoldaşı olmamıştır.
nazaret, ben eşitmiştim. O bir Mehmet var, İncari. Hacı bir oğlan. Kulumuz olarak aynı zaten. Değil mi? Kediniz olarak aynı İncari. Mehmet var. O değil bir oğlan da almıştım. Yorum yapıyorum. Canı sağ olsun. Onunla daha sonra uğraştık ama şimdi onun kitabı benlerdi. Yani bu Sağan Göğüs gelen bir altta kitaptı. Çok güzel bir kitap. Çok güzel bir kitap. Onu deyse ben hayat ne güzelmiş. Ve nazarında bu var. Ona göre ben nazara can sağlığı arz görüyorum. Oruçlarında gelecekler büyük arzda sağlamlık, can sağlığı ve uğurlar. Doğrudan da ilçilerin adını işitenler gurur duyurum. Gurur duyurum ve fahri. Aynı zamanda hal-hazır ki dövrede de bizim iler gurur yerimiz olan, an yerimiz olan kahramanlarımız. Tekce 44 günün muharebede 44 gün 6 nefer bizim Azerbaycan bayrağı ordeninden tertip olunmuş kahramanların ölümünden sonra 5 nefer sildi derede Reşad'a doğru. Sonra bizim Alçaylı'dan bizim vatan kahramanı Edal Nicat. Bunlar üçüncü tarih yazdılar. Bizim o diğer işlerin el yapışkızı sifatı yerlerdi ki davamız var da bu da. Bu da yine. Sonra bizim hemen dedim bizim Azerbaycan bayrağı ordeni 7 medalı olan Alafendi Sakin Çaylı'da. Virüs bu el kökü var. Ve əsr Türk qəhrəmanlıqda göz qapamız. Ona görə, ayam çox düzgün, sözsüz ki, bizim keçmişin dananın gələcəyi ola bilmək mümkün deyil. Mümkün deyil. Keçmiş bizim üçün tarixdir. Yaxşıda qazanmışsa bizimlə gedəcək, biz gedəcək o dünyada qalacaq. Yaxşıda qazanmışsa, biz də qazanmışsa. Amma şükürlər olsun, iki gənclər. Hemen şehirlerle bağlı dedim. 51 şehir, 49 göğüs zamanı. 246 medal aldı. Cebine rekabeler değildi. Ona göre ne yakışık ki bizim böyle kahramanlarımız var. Oru, şimdi bana elmak şehirler, Lansınlar ile her şehrimiz olur. Şemşirlendi. İnşallah rahmet eylesin. Yani bir gün sözün əsr mənasında bir dəfə bunu deyim, mənə düzgün başlıq, dəftələ də səslənmişəm. Kim Sintiyav Rahim, İlay İslam'a bilir, Sintiyav Rahim'in 29-cu Rusiya, Oktyabr, Sintiyav gördüydü. Mənə zəng elədilər ki, nə də bir şəhərdim var, vəzifəli adamdır, çox mənə yaxın dostumdur. Dedim, 11, indi kim yaxın, 11 şəhər, dedi, sən hazırlığı ol, sizə şəhər çoxar. Dedim, mənə bir ona deyirəm, nəsə məlumat var səndə, yoxsa mən dedi, yox. Onlar əsr Türkdür. Onlar ön cəhbədə olacaq, arka cəhbədə olacaq, sən hazır olur belə. Bir deyilə, 1300 nəfərdən yuxarı, bir şərt rəqəmdir, amma 1000-dən yuxarı. Bizim təkcəm generallara tutulmuş leytinatlar qədər hərbçimiz var. Sözsüz ki, indiki qəhrəmanlarımızı biz yaddan çıxarda bilməliyik. Onlar da bizim üçün bir tarih. Sağlıq olsun. 20 ildən, 30 ildən, 40 ildən sonra bunların da adı çəkiləndə Nizat Bədorov kimi, Sakit kimi, digərləri kimi adı çəkiləndə necə Əliyaşıqlısının ruhuna, onun tarixinə necə hürmətə yanaşırıqsa onlara da elə hürmətə yanaşırıqsa. Buyur. Son dərdisi şuna görə Azərbaycan bu məqamda indi sözü Nazari Ağabeyin daha bir qələmin dostuna vermək istəyirəm. Onun haqqında
Allah kitabına göre yazır. Kattasan, ağır kişisən. Dərisi ol, ağır kişisən. Alacaca bir iş düşünsən, uzaqdan közdən bilənsən. Yəni söz verilir, mübarizə qara görəcək. Buyur. Hoş gördük bir daha hanımızı. Ben bir de nazisini gördüm kendimle 5 yıl önce. Aynı yerde, aynı mekanda, aynı bir şehrin bir bendinle, bir misrasınla ve aynı de Barat Hanım'ın teşkilinle 5 yıl önce ona benim 50'li yüreğimi qeydilədik. Bu yüzden de ben unutmamışım. Siz o sorular duyduk. Sizin kanalımıza aziz şekilde hamımıza teşekkür ederim. Şairin kurbatı şairin nakışı onun kurbatı tutmağından eğer şair kurbatı tutmuşsa onun nakışı ve aynı zamanda onun şehirleri dil dil ağız ağız gelirse aşıkların ezberinde söz adamlarının böyle obrazlı bir şey söz bas adamlarının ezber adamları var, onunla nesil var, onunla ne kadar şiir bilir, ne kadar ezberinde yaddaşlarında saklıyorlar. O adamların dilinde gelirsen sen bu senin nakışın. Bu şairin nakışın. Yaradıcı adamın nakışın. Mezar yakınlar çok istiyor, özü bilir. Diğerler hamla bilsin ki ben hemşe onun yanındayım. Hemşe mənəvi dəstəyimi çatdırırım, mənə çatdırmaqlı davam edəcək inşallah. Bizim tarih uşaqlarımız da çoxdur. Deyil bir dəqiq olur ki, yenə deyil 5 il öncə də mən bu əldəliyi yüleyim çox böyük şəkildə çəkişdim. Büyük oğlunun 60 illik yaşına mübarək evə gəlmişik. Onun ocağının ətrafına toplaşmışıq, onun ışığına toplaşmışıq. Onun bayağı qurbatı, qurbat dedim, qurbatı poeziyanın var. Yolu, qurbatı poeziyanın ünvanı yaşıl ışığın səmtində, yaşıl ışığın altında. Məzar yarımın poeziyası qurbatı poeziyadır. Bayağı şanslar bizden, Murat Hanım misal çəkdi, buyur bizden mən misal çəkim, mən çox istəyirəm onlar. Kumaldan dövb alıram, Cavalar Kurumu ki, şəmslər üstündə mən çox bir mütahiyyəm, Azərbaycan qədər yaddaşımda saxlayıram. Onun 40 kuralları bilirsiniz, 40 qaydalarından birində bir yerdə bir məqam var. Deyir ki, haqqa yürümək, haqqa tərəf getmək, ilerləmək, çoğun işidir, ürək işidir, ağır işidir. Sən nəfsini bilənlərdən ol, nəfsini sevənlərdən yox. Məzahir bu yolda, haq yolunda, ürfan yolunda bu yoldadır. Mən bu yoluna uğurlar arzulayıram, yaşlılıklar arzulayıram. Öz şehrindən bu yana deyim, öz şehrindən belə bir yer deyir ki, haqqa, haqqa gəlsəyəm, haqla öləsəyəm, eşkin dərziyəm, hallanıb gedirəm, göyü yerə çəkir, gözü zərə çəkir, güldən şirə çəkib bağlanıb gedirəm, düşmüşəm kələyə, dil verdim mələyə, yönüm qibləyə yollanıb gedirəm. Bu qüblə yolunda sən təkrar olar arzulayan mənim qardaşım. Şehirlər yazılır, şairlər var ki, daha doğrusu şehirlər yazılır ki, söz orada zorlanır, söz orada yerini tapmır, söz oraya oturmur. Söz sanki əlləri, ayaqları qambalanmış ki, söz özü qəfəsdə hissedir. Söz bir yatırda obrazı desək, söz o şehirdən boşanmaq istəyir, canını tutarmaq istəyir. Amma Məzari Yağımın şehrində söz rəqs edir. Söz
biz saz havasına oynamak istəyirik. O vaxt olur. Nazar Yargun çox-çox şeylər sazdadır, saza qalmışdır və sazdaşların tərəfindən də oxunmaqdadır. 60 yaşın bir qarışıqca o hamımızın dilimizdə oraya deyir ki, 100 ilərin artıq ölüm 100 yaşlar. Amma bilmirəm, hansısa bir yubiləyin, alimin yubiləyin mərasimində hər kəs çıxan bizi kimi ona bir 100 il ömür arzulayır, 100 yaşa, 100 yaşa. Sonunda bu yubiləyin özü çıxışı deyir. Və hamıdan incidiyi söylüyor, hamıdan incidin deyir, hamıdan küçdü. Siz heç də yaxşı çıxış eləmədiniz. Hamı durub gəlirsiniz 100 yaşa, 100 yaşa, qardaş, bəlkə mən 100-dən 60 yaşa başlayan deyir. Mən 100-dən 60 yaşa baba kəsliyirəm, nəsə bu yarı zarfat bu çıxış eləyir o da. Allah sağ olun, görürsün. Qardaşın da tərk özün şehirlərin birində də deyirsən ki, bu onu buradan deyil, sevgidə 100 yol sınandım, 100 yol doğulub qınandım, axır Tanrıya yandım. O da bir başa sağlıydı, bir başa qoyuydu. Tanrı sənə bir başa qoyursun. O ki, qaldınlarınsə o xeyri zamanların şehri dür, yaxınların şehridir, sən ona cavabı yazmışsan və o şehri dediyim, yeri tutarlar, gedin deyir, mən əyəşim, çox uzun sonra eləməyim. Nə var? Nə var sənə eşitməyə, haraydan, aydan gələnsən? Bizcə o iş torpaq ol, halalca paydan gələnsən? O görünən çəndir, nədir, bir zirvənin səmtindədir, rəngin qaya rəngindədir, yəqin abidən gələnsən. Taleyin sözlə yoğurluf, əməlin güzlə yoğurluf, xəmrin sazlə yoğurluf, qavaldan neydən gələnsən. Ürəyimin səhnə yeri, damarımın dəhnə yeri, dəhtərinin köhünə yeri, Təbrizdən, Xoydan gələnsən, gizlədir, üzə demirsən, yəqin, mübarizə demirsən, bilirsən, üzə demirsən, bilirsən, göydən gələsən. Sağ olun, gələsən, sağ olun. Bir aslanları içən Doğutu Məktəbin şahidikləri, Mansur Arzumluyuz və İstimali Olmağan Burcu. Onların ifasında şairin şeylərini gündəcək. Buyurun. Hörmətli cənab qarşıdı, hörmətli yanımda iştirakçıları. Hər birinizi xoş gördük, hər birinizi salamlayıram. İlk növbədə Allahdan şəhidlərimizə rəhmət, qazilərimizə can sağlığı arz edirəm. Və bugün bura yığışmağımızın məqsədi Məzar Yaqubun 60 illik yubileyidir. Və mən də öz növbəmdə təbrikləyə qoşuluram. İndi isə icazənizlə Məzar Yaqubun bir şeirini sizə təqdim edərdim. Ay incəllər, yəsiz torpağa niyə çıxsanız, halıq arayın nəyə baxsanız, uçub havalanıb göyə çıxsanız, halınız olacam ay incəllər. Qaytaraq dağları çıxar tümətdən, Başımız açılsın dərd-i möhnətdən, Bir qoşma söyləyim, açıb səməkdən, Bağımız olacam, ay incəllər. Axıcan durub gözdə yaş kimi, Aləm ağrınızı bir qardaş kimi, Baxacam abidən sırrdaş kimi, Lağımız olacam, ay incəllər. Bir ocaq çatacam, közə qarışıb, Bir könül olacam sözə qarışıb, bir nurlu həyalı üzə yaraşıb, xalımız olacam, ay incəllər. İncə məzahirin cüman yeridir, haqqına deməyə iman yeridir, nə qədər canım var, könüm diridir, qurumuz olacam, ay incəllər, qurumuz olacam, ay incəllər. Baş ələk önündə ömrümüz vurur. Ümiddir, dualdır, pirdir analar.
bilsem, onsuz da her şeyi bilen Allah. Kim savab daşıyır, kim de günah. Sirah körpüsünden keserdim valla, bir zamanımı koruya bilsem. Köşüme verirsem soyum olacak, ürəkdə odlar sadıyım olacak, yəqin insanlıqdan payım olacak. Kiminsə eşeğe yarıya bilsem. Gözümə köçürüm qəlbin gözünü, yetirə biləydim haqqın sözünü. Yar keçən yolların xəlvət izini, nə gözəl axtarım arıya bilsem. Mən zahir yol budur, Tanrıya əl az. İnşallah tapılar hər dərdə əl az. Nə lazım bir yerdə təbibə mühtar. Çok sağ olun şoför. En nihayet şimdi ise canlı sözü yubilerin özüne verir. Görüşmek üzere. Hürmetli Erdem Mönlüm, aziz tedbir iştirakçıları, her gününde ince tarafından ince ince salamlar getirirəm. Hoş gördük günaydın söz adamları, yaşıl budaqlar kürtümüz birdir. Bu əyri dünyanın düz adamları, yolumuz eynidir, üçümüz birdir. Sənət başlayın. Siz Qazaq'a Qazaqlılardan artıq dəyər verirsiniz, hörmət qoyursunuz. Atdığınız hər bir xeyirxah addım adıma görə sizə alışlar döyüb düşür. Eş olsun sizin bu sevgimdə, hünərimdə. Türk dünyasının Övliya şairi Yunus Emre deyir ki, 100 Kabe'den artıqdır biz çoğun ziyareti. Mənim əzizlərim, çox toplaşanlar, siz mənim çoğun ziyaretçilərimsiniz. Bir çoğun almaq, Kabe'nin qurbunu yapmaq deməkdir. Ben hayatımda üç şairə borçluyam. Rəhməti Yakub Demək qorundan tutub məni söz dünyası qapısından içəri götürdü. Barat Hüsal şeirdəki səmimiyyəti yaşadı. Sözün qüvvətini qorumağı bana aldı. Və məni təmənnasız evrət çarpmaqla Çiçək Mahmud qızı Məzahir Yaqub dindarsını tanıttı. Bu tədbirin baş tutmasında əziyyətkar olan Arad Musala, Mustafa Rəsimovuna, aparıcı cinsəqatla hidayət oluna varol verirəm, haqqınızı alay edin. Bu məclisə aşıq kimi qatılan Hüsən Kəmərliyə, Mahal İndəliyə bir də bir razıq söyləyim ki, yerinə düşsün. Dillərinizə, səsinizə sağlıq. Gözəl qardaşlarım. İndi bir bayatı var, deyir, dərdinizi beynən alayım, əliflə beynən alayım. Doğranın başında çoğunluğu ne inanayım? Yarın şairinde çoğunluğu şehir olar. Direnende dilin dalı, yaddaşta ruhun yadı.
göydeki heç günahdır. La ilahe illallah. Yar derdin cerini, düşündürer derini, behiş gider yerini. La ilahe illallah. Beladan saklar seni, hak dolu haklar seni, sevgiyle yoklar seni. La ilahe illallah. Yandımsa külüm diye, sevdimse külüm diye, çöz yolu ölüm diye. La ilahe illallah. Torbak dili, taş dili, melek dili, kuş dili, gözümdeki yaş dili. La ilahe illallah. Yüreğime değen neydi? Of dedimse gözler değdi. Can ağrısı geçer şeydi. Ruh ağrısı zulüm olur. Ne yaşasan 5 yıl, 10 yıl hakka kapın, hakka yenir. Çoğunsuz olarsa çoğul, ömür onda ölüm olur. Sevdalı ömrüme yalan yapışlar, belli bedehli kapışlar, sevdalı gizli bakışlar, güzel göçek dilim olur. Sözüm derdini topuyor, eskini kutup kokuyor, kokuyor. Ele ki ruhum okuyor, taş mezarı her olur. Kirlenip sözün etri, kirlenip yerin etri, çekilip sözün etri. Kimin var, kimden ötürü, için takır Allah. Çoğul mizan dert teki, döver bilsin can teki. Ben tekem gülüm içi, seçim karşı Allah. Yol itip nizam kalır, serde sehman kalır, sabaha cuman kalır, ölüm karşı Allah. Hak yola yıkılmağa, iş deyip yakılmağa, sende de yok olmağa, etim karşı Allah, etim karşı Allah. Bundan söz edildi de Allah sen kitabını ver materyalları biz yere çapalım. Yeter fikir. Çok lazım. O cücü şeydi. Yerde yan perim, göylerden ince, şahane eşkin ahtına min gel. Vaktim zamanım, andım amanım, gizler imanım, gizleme dön gel. Mey getir için, ruhuna çözüm, otlanır için, yanlış ol, sen gel. Sesime ses ver, canım nefes ver, canımla kes ver, yurt ol, vatandan. Ölmeden öllem, ah teşif güllem, sen ben dinlem, sen de kimen gel. Gül atay gülüm, vesvesin dilim, sensizlik dilim, gel, bildin, sen gel. Hürmetli arkadaşlar, Mehmet Aral deyir ki, şaire kanatlı tarifler deyin, tarif de şairin kanatlarıdır. Dediğimiz bu tariflere göre, hoş sözlere göre, ruhunu tarif ettiniz, çoğunluğumu okşadınız, yüreğimi söyündürdünüz, Allah sizleri söyündürsün. Oranınız, uzağınız bereketli olsun. Hakka giden yollarınız açık olsun. Tanrı nezeri en şey üstünüz olsun. Sağ olun, gelen görüşlerek. Adı Yemen'in eşim olmasın, olmakta. Değil mi? Adı Yemen'in eşim olmasın. Değil mi? Dünyanın sen de her eşim olmasın.
Ben bilirdim hemşe sen istedim bizi öldüremeyeceğim. Ben içeri garanti veren, yanında da seni öptüm. Allah seni var edersin. Gün o gün oldu senin 65, 70, 75'i göremiyorum. Sağ ol ben daha sonra. Ben hakkı tanıran derne düşür. Yüzünün kazandığı birine düşür. Kim değil her işin yerine düşür. A dünya benimle şif olmasın. Öz halının dünyasıyım gidin. Öz tarih hükmü taşıyım gidin. Kalemle derdini kaşıyım gidin. A dünya benimle şif olmasın. Bütün sınavına gözüm değdim. Yandırıp yaksan da çözüm değdim. Öğresi vaktimde özüm değdim. Azim ya, benimle işim olmasın. Saplar, köhrenler bir de saplar. İnşallah açlar, bazı kaplar. Dünen bitirdiğim bugün saplar. Azim ya, benimle işim olmasın. Durupsan ne böyle başım üstte, talihim yazılıp karşım üstte, bir ümit göğerim karşım üstte, adım ya benimle şif olmasın. Dediğim haber çalabilmirsen, derdime sermek kalabilmirsen, bana ben ne etsen alabilmirsen, adım ya benimle şif olmasın. Sağ olun. Sağ olun, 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 evet. Sağ olun, sağ olun, yeniden keşf edildim, o zaman bilirdim, o açıp itiraf edilir ki, pandemiyle dövülü olmalarına bakmayalım, dertelerle sağlıklar namazısına görüşmüşler, düz mü? Evet. Sağlıklarla. Ama yeni yeni keşf oldu. Doğru. Ne yaşı? Bu şehri ilk tedavisinde. Evet, 2017'de. Onda dediğiniz ki gel yanıma seni tutarım bırakıyorum. Bak bu tür değerli şahsiyetlerin kıymetin zamanında vermek lazım. Zamanında. Sağlığında bilir ki Allah ömür versin. Uzun ömür versin. Sonra heslenme. Tarzı da sağ bakımdan ne olur? Bir tane saz edersin. Ben Ayet Aşık Osman Üzeri gazetesinizi bir muhabbet sahasından tamamlayayım. Buyurun aşkım. Evet. Buna bağladığım bir yalnız ağzına bir hediye tersi olmuş. Teşekkür ederim. Urfan Şahin'iz, Nazar Vakfı'nın şehrin şahin, her bir şahs salamlayalım. Cenab-ı Başkanımıza diye ağırlığınız için teşekkür ederim. Gel otura, gel dertleşek. Gel çoğunluğun kız adamı. Bilirsen ki adam olur, adamların az adamı. Bilmirem, güya bilirem. Adamdan doya bilirem. Digel ki kaya bilirem, birze renkte boz adamı. Çıkmadık adam içimden. İncidim atam içimden. Digər ki, adam içindən, adam axtar, gəz adamı. Adamlıqda ötəcək yol, adamlıqda bitəcək yol. Sən özündən göz qulaq ol, adamların göz adamı. Sağ olun, sağ olun. Durun dedim dükkanlara,
dünyada devletim alın samavarım, seher tezden kaynamasa yanan halın samavarım. Nevbetçide kaldı şeref, gelip gelen yok şehre. Durun gelin dükkanlara, şimdi yatalım samavarım. Tanrıdan devlet istemem, bir de ağ otağım ola. İçimde mermer olurdu, güzel bahçe bağım ola. Kebaplar çekileşe, konaklar düşe teşvişe. Belki onda eşke düşe, kaynıya zalim sana var. Senin çayını içmeyende aşıkların sesi batar. İçinde damvası olan sazını kenara atar. Benim ağzım ağazandır, sözlerim dürrü mevzandır. Bu sinem derya ummandır, gece gündüz dersin verir bir bölüş alim samalar. Allah'ın